Kimi qarasız osmonda, yerdə ayağı üzülgən, kibirlik, maqtanca, maşinəs bilən maqtanadı, üstü başı bilən maqtanadı, qolu gibdə temir taqvalı saatı bilən maqtana uğradı, ki qımmatıra 150 minge açı taqvalı, keçəsən taqvir uğradı. Yəni, cəmüçəlim olmaz səyirək odan. Bün deyilərdə, bizə uzbiyyətlədə zor söz var, bün deyilərdə pəskəşliydi. Centriz bosa o zizge, kaptiviz bosa yine o zizge, uzurran maşını bosa yine o zizge. Bu baylı gizli, bizge umma dahli o. Talançı mısınız, pökünçü mısınız?